Belə fikirləşirəm mən. Eşq olsun, var olun. Bəli, Bəşər Əsədə qardaş deyirdi, dost deyirdi, ondan gedib dincəlirdilər bir yerdə, amma sonra qatil dedi. Niyə? Dedi ki, öz xalqını öldürən bir adama mən qardaş deyə bilmərəm. Azərbaycan xalqı qalxıb ayağa İləməliyevə qarşı öz mövqeyini ortağa qoymadıqca Erdoğan ona qardaş deməsi beynəlxalq diplomatik etiketdir. Eləcə də Türkiyə-Azərbaycan arasında qardaşlıq münasibətlərinə tamamilə uyğundur. Sənin dözdüyün istənilən prezidentə o qardaş deyəcək axıra qədər. Alo, bu nefirdəsiniz, Fərux Bey. Salamın aleyküm, tamaşaçıları salamlayıram. Və bu seçkilər hələ tamamlanmayıbdı, amma yenə də ümidimiz Erdoğan bəyədi inşallah. Bu danışanlara da demək istəyərdim ki, qardaş, özcədən yardım gözləyən adam elə yarımcıq qalar. Ehtiyac yoxdur. Biz özümüz öz məsələmizi həll eləyək. O Türk milləti, yəni Türkiyə xalqı, Türkiyə olaraq öz məsələlərini həll eləyiblər. Biz özümüz haqqında düşünək. Biz olan kimi seçdilər, biz onları seçdiklərini prezident kimi də tanıyacaq və qəbul edəcək. Və salam, çox sağ olun. Allah razı olun. Eşq olsun, tamamilə doğru, bəli. Mənim özüm üçün də bəzən belə çox təəccüb gəlir ki, Azərbaycanda əskərinə lom soxana etiraz edə bilməyən, onun azadlığı uğrunda mübarizə aparan partiyaya, televiziyalara bir qəpi yardım eləməyən, dəstək verməyən, verişin, bizim şəxsə verişin adından qorxub, onu paylaşmağa cəsarəti olmayan kişilər, dırnaqarası işlər. Bu günləri Erdoğan haqqında çox cəsarətlə danışırlar. Türkiyə, Türk xalqına ağıl verməyə çalışırlar. Ərəstun bəy efirdədir. Alo, Ərəstun bəy, buyurun. Qarbaxtınız xeyir, Qurban bəy. Axirətiniz xeyir qədər. Sizi salamlayıram. Mən elə şəraitdəyim ki, təəssüf ki, görüntülü qoşula bilmirəm. Amma bu mövzuyə münasibət bildirməyə özümə borç bildim və siz də mənə bugün müraciət eləmişdiniz. Təşəkkür edirəm. Deməli, bu seçki prosesi mən deyərdim ki, son bəlkə 20 ildə dünyada sözün həqiqi mənasında təkrarsız bir seçki prosesidir. Harada ki, bir xalq, yəni qardaş xalq, Türk xalqı, Türkiyə xalqı öz iradəsini ortaya qoydu. Göstərdi ki, o öz taleyinə biganədir, o bunu bütün dünyaya göstərdi və bütün o nağılları ki, ay, dünya güçləri bunu istəyir, Türkiyəni kimsə dağıtmaq istəyir, kimsə əzmək istəyir. Bunlar hamısı mifdir, bunlar hamısı uydurmadır, bunlar hamısı siyasət haqqında çox bayağı, çox cahil təsəvvürü olanların təxəyyülünün məhsuludur. Siyasət belə olur. Türk xalqı göstərdi ki, siyasət necə olur? Türk siyasətçiləri göstərdi ki, siyasət necə olmalıdır. Və bütün demokratiyanın xoşa gələn, xoşa gəlməyən incəliklərini biz gördük. Yəni 26 səhv eləmirəmsə ya 27 milyon Erdoğana səs verib, ondan bir qədər az. 2 milyon yarım deyəsən fərqləri var. 2 milyon yarım təqribi. Bəli. 3 milyona qədər. Bəli, və gəlin görək bunu azərbaycanlılar necə qarşıladı. Çox təəssüf ki, biz Azərbaycanda cəmiyyətin iki hissiyə bölünməsinin şahidi oldu. Halbuki bizim üçün Türkiyə xalqının, Türk qardaşlarımızın seçdiyi prezident qəbul edilən və məqbul olmalıdır. Bir hissə, kiçik bir hissə, İndiki prezident Erdoğan'ın ünvanına, digər bir hissə isə onun oponenti Kemal Kılıçdaroğlu'nun ünvanına olmazın təhqirləri, böhtanları yazdılar, tirajladılar. Bu çox dərin təəssüf hissi doğurur. Məsələn, mən əvvəl də bunu demişəm. Ukrayna, Rus, İngiliz, Azərbaycan və Türk dillərində sosial medianı daimi izləyən bir şəxs kimi tam məsuliyyətlə deyirəm,
Azərbaycanlılar ən çox söyüş və təhqir işlədən xalqdırlar bu 5 ölkənin arasında. Çox acınacaqlı bir haldır. Olduqca acınacaqlı bir haldır. Və biz eyni münasibəti Türkiyədəki prezidentliyə namizədlərə münasibətlə görürük. Sən demə Kılıçdaroğlu'nun anası erməniymiş, haradasa taktılar, çıxartdılar. Yekə-yekə adamlar ölkədə demokratiyadan, azad seçkidən, ağız dolusu, ağzı köklənə-köklənə danışanlar durub başladılar, nağıllar danışmağa ki, Kılıçdaroğlu seçilsə bu Azərbaycan üçün necə pis olacaq, bunun hansı ağır nəticələri olacaq və özünə umac ola bilməyənlərin Türk xalqına əriştə kəsməsinin şahidi olduq, özü kütləvi şəkildə. Azərbaycanda bir məmurun onlarla məmur olub və var və bu görəcən ki, ailəsində erməni var. Mən heç zaman bu şeyləri danışmağı sevmirəm, çünki o erməni olmağından deyil, Tərtərlo qətliamı törədən yaramazların mütləq əksəriyyətinin nə erməni, nə başqa bir milli qarışığı yoxdur, amma bu şərəfsizlikləri törədiblər, o cinayəti törədiblər. Azərbaycan məmuru haqqında bir kəlmə söz işlədə bilməyənlər Kılıçdaroğlu'nun anasını erməni çıxardılar. Və biz yox, üzr istəyirəm, onlar xalq deyil. Bak, bir omuz belə marginallaşmış bir kütlə, bir kəsim Azərbaycanlıları bir vəhşi xalq kimi təqdim elədi. Türkiyə. İndi gəlin bir sual verək özümüzə. Bugün hələ seçkilərin taliyi bəlli deyil. 28 may Azərbaycanın ləğv olunmuş Cümhuriyyət Bayramı günü ikinci tur keçiriləcək və deyək ki, həmin turda, həmin seçkilərdə Kılıçdaroğlu qalib gələcək. Azərbaycanda isə sorğu keçirilib, güya. Sən demə 89% Azərbaycanlılar Erdoğanı dəstəkləyirlər. 90% dəstəkləyir. Güya o sorğu 4400 adamın arasında keçirilir. Rab 10 milyon keçirilir. 99% yox, 100% Erdoğanı dəstəkləyir. Bu nəyi dəyişir? Bu nə deməkdir? Gözü sorğu keçirin, göstərin Azərbaycanda insanlar öz həyat şəraitindən razıdırmı, hakimiyyətin kriminallaşmasından razıdırmı, hakimiyyətə, dövlətə, dövlətin rəsmilərinə münasibət araşdırın. Sizin Kılıçdaroğlu'ya, Erdoğan'a münasibətlə nə işiniz var? Kılıçdaroğlu söymə, yəni, əsatda təhlükəsizdir ona görə. Qurban bəy, bu adamlar ya bunu bilərək də eləyirlər. Ya da kimlərsə, üzr istəyirəm ifadəmə görə, qanmazlığından qoşulur bu kampaniya. Kimi söyürsünüz? Potensial olaraq, üzr istəyirəm, Ərəstun bəy, o təbliğat potensial olaraq Kılıçdaroğlu'nun seçiləcəyi halda Azərbaycanla Türkiyə arasında düşmən münasibətlərin əsaslı qoymaq dindidən. Bu düşünülmüş hərəkətdir bu. Tamamilə. Tamamilə doğrudur. Hatta mən sizə bir sual verim. Çox istəyirdim ki, siz buna bir fikir bildirəsiniz. Hətta Azərbaycanda partiya sədələri var. Apardı partiyaların rəhbərləri, funksionerləri. Sanki Kılıçdaroğlu seçilərsə Azərbaycanda vəziyyət dəyişəcək, nə bilim, demokratiya gedir Azərbaycana, belə təbliğat aparırlar həm də. Bu nasıl fikriniz nədir? Bir partiya sədrinin, bir siyasətlə məşğul olan adamların belə yanaşmasını necə izah eləmiyorlar? Bu, şəxsi acizliyi altından imza atmaq deməkdir. Azərbaycanda vəziyyəti Kılıçdaroğlu, Erdoğan, Biden, Putin, nə bilim, kimsə dəyişməməlidir. Azərbaycanda vəziyyəti həmin o partiya rəhbərləri dəyişməlidir. O Türk xalqını seçkiyə aparan Kılıçdaroğlu'dur. O öz xalqını öz auditoriyasına aparır. Bir hissəsini aparan Erdoğandır. Bu insanlar isə hələ də o təbə psixologiyasından xilas ola bilmirlər. Və sonra bunların ünvanına deyiləndə ki, bunlar xaricdən idarə olunur.
avukatlar haricden tapşırır, sipariş yerine getirirler. Özlerine el atırlar ki, yok bu böyle değil. Eğer sen ülkede demokratik şəraitin değişmesini haricden gözlüyorsan, haricden umursansa bunun ayrı adı nedir? Gəlin buna başka bir ad verək də. Harici maraqlara işlemek demeyek, harici maraqları güdmek demeyek. Başka bir ad gəlin tapaq. Var mı o ad? Yoxdur o ad. Bax, belə xülyalar Azərbaycan xalqını bu cür yalanlarla doyurmaq. Bəlkə doğrudan yeter, biz buna son qoyaq. Bir qədər əvvəl Azərbaycanda sosial media üzərindən elə siyasi partiya fəalları da, vətəndaş cəmiyyəti fəalları da, sıradan insanlar da Makronu söyüşə tuturdular. Ondan sonra Hamneyini, nə bilim, İranın digər liderlərini necə gəldilər? Kılıçdaroğlu. Türkiyənin potensial prezidentini. Mən həqiqətən bilmək istəyirəm. Bax, belələrinin fitnəsinə gedən, beləsinin belələrinin təxribatına gedən həm vətənlərimiz düşünürmü ki, söhbət nədən gedir? Söhbət Azərbaycanın yeganə müttəfiqi olan Türkiyənin potensial prezidentindən gedir. Mən halbuki son Makronun ünvanına deyilən təhdirləri də istər Xamneyinin olsun, istər Putinin olsun, Paşinyanın olsun. Mən bunu ümumiyyətlə siyasi etikadan, siyasi əxlaqdan, siyasi təcrübədən, ümumiyyətlə siyasətdən kənar hesab edirəm. Bu küçə söhbətləridir. Və Azərbaycanda hər kəs Türkiyə seçkiləri üzrə, Türkiyə üzrə ekspert oldu. Qardaşlar, gəlin öz ölkənizlə məşğul olmayın. Oradan buradan kömək, dəstək, nə bilim, bir nəsə bir aman, iman ummayın. Özümüz əlinə verib dəyişməliyik ölkəni. Bütün məsələlərini özümüz həll eləməliyik. Nə qədər bu təbə psixologiyasından yaşamaq olar, nə qədər bu kolonial xalq kimi mövcudluğunu belə zorla, güclə, müqavimət göstərməklə qoruyub saxlamaq olar. Bəli, türk xalqı göstərdi, bütün dünyaya göstərdi ki, o öz taleyinin sahibidir. Dəxli yoxdur. Erdoğanı dəstəkləyənlər, Kılıçdaroğlu dəstəkləyənlər. Mən eyni zamanda elə İndiki prezident Erdoğan'ın ünvanına yazılan, deyilən təhdirləri, böhtanları da nəzərdə tuturam. Heç bir fərq qoymuram, söhbət kimdən gedir? Söhbət Türkiyədən gedir. Söhbət bir millət, iki dövlət dediyimiz dövlətin birində, o birinə münasibətdən gedir. Bax, bu şeyləri biz cəmiyyətimizə aşılamalıyıq. Sizin cəmiyyətimiz çox təəssüf ki, siyasi yetkin olmadığından o avanturistlərin, dələduzların, fırıldaqçıların, muzlu agentlərin, təxribatçıların yedəyində gedir. Və bir kütlər psixoz yaranır. Dediyim kimi, bir hissə Kılıçdaroğlu damğalayır, bir hissə Erdoğanı. Daha böyük bir kütlə Kılıçdaroğlu. Sabah bu adam Türkiyənin prezidenti ola bilər. Bunu heç kim istisna eləmir. Biz nə deyəcəyik? Ona səs vermiş 25 milyon Türkiyə vətəndaşına, türk qardaşımıza nə deyəcəyik? Biz onların üzünə necə baxacağıq? Mənə elə gəlir ki, Azərbaycanda olduqca dərin, əhatəli siyasi maarifləndirmə iş aparmağa ehtiyac var. Hətta biz gecikmişik o məsələdə. Bəli, bəli. Deyəndə ki, Paşinyanı şanlamaq lazım deyil, düşməndir, düşmən ölkənin prezidentidir. Deyəndə ki, Makronu aşağılamaq lazım deyil. Güya sən Makronu aşağılamaqla nə əldə edirsən? Makronun ölkəsi sənin ölkəndən 200 il yox, 500 il qabağa gedibdir. Paşinyanın ölkəsində normal demokratik seçki keçirilibdir. Nə əldə edirsən? Vərdiş əldə edirsən? Küçə vərdişi, siyasətə gətirilmiş, ictimai həyata gətirilmiş küçə adamı vərdişi, küçə adamı davranışı.
yeganə əldə elədiyimiz budur. Mən təəssüf edirəm bu sözləri deməyə. Reallıq da ilə o küsə təfəkkürü ilə də o küsə təfəkkürü ilə də siyasətçilər də yanaşırlar. Çox dəhşət budur. Bu qara deyək ki, siyasətdən kənar adamın elə danışması hardasa bağışlara bilər, başa düşüləndir. Peşəkar siyasətçilər xalqı inandırmağa çalışırlar ki, Kılıçdaroğlu seçilsə Azərbaycan dəyişəcək. Bunu təsdiq deməkdə dostlar bilirsiniz də. Deməli, Kılıçdaroğlu seçilməsə dəyişməyəcək, xalqın ümidini qırırlar. Bilə bilə ki, Erdoğan seçiləcək. Bu necə Azərbaycan siyasətçiləridir? Bu insanlar nəinki peşəkar siyasətçi deyirlər, nəinki siyasətçi deyirlər. Onların heç siyasətin birinci hərfindən xəbəri yox, heç sonuncu hərfindən. Faciəmiz burasındadır. Azərbaycan siyasi məkanı dediyim kimi avanturistlərlə, dələduzlarla, muzlu təxribatçılarla dolduruldu. Və bütün bunların fəaliyyəti yalnız ona yönəlibdir ki, bu xalqı sındırsınlar, bu xalqı inandırsınlar ki, sən heç də həll eləyə bilməzsən, sən haradansa nəsə ummalısan, harasa gözünü dikməlisən, kiminsə qarşısında əyilməlisən, kiməsə yalvarmalısan ki, bax, bugünkü yaşayış şəraitindən çıxa biləsən. Bu çox acınacaqlıdır, çox təəssüf doğru. Mən həqiqətən bir daha bütün Türkiyə xalqını və Türkiyənin yanında olan Türkiyə xalqını deyirəm ona görə ki, Türkiyədə çox saylı millətlər yaşayır və baxın orada, bax bu erməni söhbətini ortaya atanlar. Bir düşündünüzmü, Mustafa Kemal Atatürk'ün partiyasının sədrinə deyirsiniz ki, bunun anasının anası ermənidir. Hanı o fakt? Hardan əldə eləmişsiniz? Bunu deyən aparıcı bir televizyon aparıcısıdır. Bu şeyləri danışan birbaşa televizyon aparırlar və canlı efirdə bunu danışıb deyirlər. Çox təəssüf. Azərbaycanda elədirsə, siz bu qədər milli təəssüf keçdinizsə, Azərbaycanda anası, nənəsi, qaynanası, gəlini, qızı, nə bilim, arvadı, erməni olan neçə məmurun adını çəkmişsiniz bu günəcə? Birinin də adını çəkməmişsiniz. Çünki bu cəsarət tələb edir. Bir icra başçısı demirəm, bir sahə polis müvəkkili demirəm, adi bir sıradan hüququnu pozan polis serjantına söz deyə bilməyən adamlar Türkiyə boyda nə heç bir ölkənin prezidentliyə namizədinin haqqında ağzına gələni yazır. Bundan yüksəldiniz, xeyr alçaldınız. Alçalmaqdan da bir qədər aşağı indiniz. Bax, bunu eləyənlərə ünvanlayıram bu mesajı. Amma bütün bunlara baxmayaraq, buradan dediyim kimi biz o dərsi çıxarmalıyıq ki, cəmiyyətlə intensiv şəkildə işləməliyik. Evet. Marifləndirmə iş aparılmalıdır. Və ikinci nəticə budur ki, bütün deyilənlərə rəğmən, Erdoğan avtoritarizmi, nə bilim, Erdoğan diktaturası, Türkiyə unikal bir seçki keçirdi. Örnək olacaq bir seçki keçirdi. Və göstərdi ki, Türk xalqı və onun iradəsi onun taleyinə hakimdir. Ölkəsinin taleyinə hakimdir. Mən bu münasibətlə həm Türk xalqını, həm də Türkiyənin yanında olan bütün Azərbaycanlıları təbrik edirəm. Bu böyük bir, elə böyük qələbə budur. Eşk olsun. Eşk, tamamı doğru. Təşəkkür edirəm Burhan Bey. Eşk olsun, Rəstun Bey. Çox sağ olun, var olun. Mən Adəfidim ailəsi adından Rəstun Bəyə təşəkkür edirəm. Dəqiqə şəxs işləri ilə bağlı Türkiyədədir. İnşallah tezcidə qayıdar Azərbaycana və hesab edirəm ki, Rəstun Bəyin buradan dediyi fikirlər çox vacibdir. Mən eşidəndə ki, Azərbaycanda hansısa siyasilər belə xalqı dandırmağa çalışırlar ki, güya Kılıçdaroğlu seçilsə Azərbaycanda dəyişiklik olacaq, ilham gedəcək və s. Dostlar, bir anlığa özünüzü, mən deyəcəyim, eksperimentdə bir iştirakçı kimi təsəvvür eləyin. Mən bu barədə dəfələrlə danışmışam sizə. Yadınıza gəlir o Sovetskda imam zuhuruna inanan, nə bilim, qaloşa gedib, qarın sürtüb, uşaq istəyən Azərbaycanlılarla bağlı. Səni inandırırlar ki, məsələn, niyə görə 2 milyon insan 1988-87-ci ildə Sovetski küçəsində
O vaxtı bilirsiniz də bütün narkotik, bu kontrabanda malları Sovetskiyə satırdı Bakıda. Sovet küçəsində taxta qapının üstündə İmam Zühurunə inanıb küçələrə dolduran 2 milyon insan var idi. Mən ilk dəfə İzdahmonda görmüşəm həyatım boyu. Niyə? Niyə məsələn Azərbaycan ziyarısı? Mən özüm şəxsən orada universitet müəlliminin heyvan kimi tozun torbağın içində uzandığını görmüşəm. And olsun Allaha. Nərmanın heykəlinin pastamenti tozdur. Böyrüm yeri uzanıb orada müəllim. İndi mən onu tanıyam, o məni tanımır. Mən yaxınlaşdım ki, nə olur, nə baş verir burada? Dedi ki, ağzını əyyə İran belə ləhcəsində, bə, ağa bilmirsənmi İmam Zuhri? Dedim, nə? Dedi, İmam Zuhri. Dedim, harada? Dedi ki, bə, hamamın yanında, taxta qapının üstündə. Mən də belə, elə, cavanlıqdan da sözümü elə deyən, saxlamaram sözümü. Nə olur olsun. Dedi, başa düşmədim. İmam Zuhri eləməyə yer tapmadı, gəldi filan xanada zuhur elədi. O az qaldır məni öldürsün, elə daşqara qırası. Cümdür, mən üstə çıxım qaçdım. Hava qaralırdı özdə. O türə tükanda işləyirdim. Ah, xalatda çıxmışdım eşiyə. Xalatı çıxmışsan, tüm mən öldürəcəkdilər. Ki, İmam Zuhur eləyib taxtı qapının üstündə. Niyə 2 milyon Azərbaycanlı bunun inanını gəlmişdi ora? Niyə? Bunun yeganə bir səbəbi var. Bu, psixoloji səbəbdir, dostlar. Sənə əgər bir otağa salıb, inandırsalar ki, bu otağın bir qapısı var, oradan yalnız bir adam girəcək. Və yaxud da bu otağın 10 qapısı var, amma 10 qapıdan da yalnız bir adam girəcək, eyni adam girəcək. Səni buna inandırsalar və sən də buna inansan, inansan ki, bu 10 qapıdan girən istənilən canlı imam, nə bilim, zuhurudur, imam meytidir, nədir, kimdir? Üz istəyirəm hamınızdan. İt də girsə, pişik də girsə, adam da girsə, onu imam kimi qəbul etsin. Niyə? Çünki sən özünü inandırmışsan ki, buradan yalnız bir canlı girəcək. O girən də imamını və əstadı onu görürsən sən. İndi baxın, görün Azərbaycanda özünü siyasətçi adlandıranlar necə iş aparırlar Azərbaycanda. Azərbaycan xalqı inandırırlar ki, X günü var, Heydər öləcək, hərəkət lazım deyil. Hamı X gün gözləyir. Heydər ölmür. Heydər əksinə oğlunu hazırlayır, bütün rəqiblərini təmizləyir və s. İndi Azərbaycan xalqını inandırırlar ki, Türkiyədə dəyişiklik olsa, Azərbaycanda da dəyişiklik olacaq. Adamlar bilirlər ki, Türkiyədə Erdoğan mütləq qalib gələcək. Bunu bilirlər. Hətta seçkinin nəticəsini görəndən sonra da bu təbəqədə aparırlar. Xalqı inandırırlar ki, Kılıçdaroğlu gəlsə Azərbaycan dəyişəcək. Sən əgər xalq olaraq özünü buna inandırsan, sabah Kılıçdaroğlu gəlməyəndə sən bir dəfəli inanarsan ki, vəziyyət dəyişiklik olmayacaqdır, sənin küçəyə çıxmağına ehtiyac yoxdur. Dübünkə altına girməyə ehtiyac yoxdur. Gözləməlisən ki, nəfəsə Kılıçdaroğlu gəlsin. Bu çox incə, elementar, çox primitiv bir metoddur. Amma bunu kim eləyir? Bunu Azərbaycanda özünü siyasət səhər adamları eləyir.